Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Bakı Şəhər İcra Hakimiyyəti Müsavat Partiyasının miting keçirməsinə icazə vermədi. Azərbaycan Xarici İşlər Nazirliyindən Mehman Hüseynovla bağlı rəsmi Parisə etiraz. Azad Həsənov məhkəmədə aclıq aksiyasına başladığını elan etdi. İndi isə daha ətraflı. Bugün Bakı Apellyasiya Məhkəməsində Mete Türksoy, Qoşqar Əhmədov və İsmail İslamoğlunun şikayətlərinə baxılıb. Apellyasiya Məhkəməsi fəalların şikayətlərini təmin etməyib. Bugün Bakı Apellyasiya Məhkəməsində Mete Türksoy, Qoşqar Əhmədov və İsmail İslamoğlunun şikayətlərinə baxılıb. Mete Türksoy İnzibati Xətalar Məcəlləsinin 513.1-ci maddəsi ilə ittiham edilirdi. Məhkəmə hakim Faiq Qasımovun sədrliyi ilə keçirilib və 25 sutka inzibati cəza qüvvədə saxlanılıb. Qoşqar Əhmədovun şikayətinə isə hakim Qədim Babayev baxıb və o da qərarda heç bir dəyişiklik etmədən Qoşqar Əhmədovun 20 sutka həbsini qüvvədə saxlayıb. Hakim İlqar Murquzov isə İsmail İslamoğlunun 20 sutka həbs cəzasını qüvvədə saxlayıb. Xatırladaq ki, yanvarın 6-sında bir qrup gənc bloger Mehman Hüseynovun və digər məhbusların azad edilməsi məqsədi ilə Bakı Apellyasiya Məhkəməsinin qarşısına piket keçirməyə cəhd etmişdi. Aksiya təşkilatçılarına Mete Türksoy deyib ki, onların məqsədi daxili və xarici ictimaiyyəti Azərbaycanda siyasi məhbus probleminə yönəltmək olub. Amnesty International Beynəlxalq Hüquq Müdafiə Təşkilatı rəsmi Bakını bloger Mehman Hüseynovu dərhal və şərtsiz həbsdən azad etməyə çağırıb. Amnesty International Mehman Hüseynovla bağlı bəyanat yayıb. Təşkilatın bəyanatına deyilir ki, Mehman Hüseynov yeni cinayət işi üzrə daha 7 il həbs cəzasına məhkum edilə bilər. Amnesty International Hüseynovun aclıq etməsi ilə əlaqədar səhhətinin ciddi təhlükə altında olmasından narahatlığını bildirib. Bloger etiraz olaraq 15 gündür ki, aclıq edir. Həbsdə olan bloger Mehman Hüseynova qarşı 2018-ci il dekabrın 26-sında yeni cinayət işi başlanıb. O, 14 saylı cəza çəkmə müəssisəsinin əməkdaşına xəsarət yetirməkdə ittiham olunur. Bloger ittihamın yalan və böhtan olduğunu bildirib. O, dekabrın 26-sından etiraz olaraq quru aclığa başladığını bəyan edib. Hazırda bloger su içsə də qida qəbulundan imtina etməkdə davam edir. Amnesty International Mehman Hüseynovu dərhal və şərtsiz həbsdən azad etməyə çağırıb. Yanvarın 9-unda Bakı Apellyasiya Məhkəməsi müsavatçı Azad Həsənov barəsində həbsin ev dustaqlığı ilə əvəz edilməsi ilə bağlı vəsadəti təmin etməyib. Azad Həsənov məhkəmədə Mehman Hüseynova dəstək və özünün yaxın qohumları ilə görüşməsinə, telefon əlaqəsinə imkan verilməməsi ilə bağlı aclıq aksiyasına başladığını elan etdi. Yanvarın 9-unda Bakı Apellyasiya Məhkəməsi müsavatçı Azad Həsənov barədə həbsin ev dustaqlığı ilə əvəz edilməsi ilə bağlı vəsadəti təmin etməyib. Məlumatı Azad Həsənovun vəkili Osman Kazımov yayıb. O bildirib ki, məhkəmə Xətai rayon məhkəməsinin qərarını qüvvədə saxlayıb. Azad Həsənov məhkəmədə Mehman Hüseynova dəstək və özünün yaxın qohumları ilə görüşməsinə, telefon əlaqəsinə imkan verilməməsi ilə bağlı aclıq aksiyasına başladığını da elan edib. Litvada siyasi mühacir həyatı yaşayan Azad Həsənov ötən ilin oktyabrın 10-unda ağır xəstə olan atasına baş çəkmək üçün Bakıya gəlmişdi. Sərhədi problemsiz keçən Həsənov oktyabrın 11-də mülki geyimli şəxslər tərəfindən saxlanılıb. O, Müsavat Partiyasının üzvüdür. Partiya onun saxlanması ilə əlaqədar olaraq oktyabrın 12-sində bəyanat yayıb. Azad Həsənov Cinayət Məcəlləsinin 234.4.3-cü narkotik vasitələrin hazırlanması, əldə edilməsi və daşınması maddələri ilə ittiham edilir. Cinayət işini Bakı Şəhər Baş Polis İdarəsi aparır. İttiham sübuta yetirilsə, Azad Həsənovu əmlaki müsadirə olunmaqla 5 ildən 12 ilədək həbs gözləyir. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva Fransa Xarici İşlər Nazirliyinin Mehman Hüseynovla bağlı ünvanlanan sualına cavab verib. O deyib ki, Fransa tərəfinin hazırda ölkəni sarı jiletlər aksiyası bürüdüyü bir vaxtda Mehman Hüseynov məsələsində münasibət bildirməsi gülməlidir. Onun sözlərinə görə, ümumiyyətlə Fransa çoxdandır ki, ermənipərəst mövqe tutur və bu, əslində Azərbaycana qarşı təzyiq kimi qəbul oluna bilər.
Rəsmi Paris Mehman Hüseynov məsələsinə münasibət bildirməkdə isə Fransada nümayişçilərə qarşı zorakılığı dəyərləndirsin. Bunu Fransa Xarici İşlər Nazirliyinin Mehman Hüseynovla bağlı ünvanlanan sualı cavablandırması və ATƏT-in media azadlığı üzrə nümayəndəsi Arlem Dezirin məsələ ilə bağlı Azərbaycan Xarici İşlər Nazirliyinə məktub ünvanlanması barədə sorğusuna cavab olaraq Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva bildirib. Leyla Abdullayeva qeyd edib ki, Fransa tərəfinin hazırda ölkəni sarı jiletlər aksiyası bürüdüyü bir vaxtda Mehman Hüseynov məsələsinə münasibət bildirməsi gülməlidir. SAT Ölkədə nümayişçilərə qarşı su şırnaqları, dəyənəklər və digər qeyri-proporsional şiddət növlərindən istifadə olunur. 4500-dən çox nümayişçi saxlanıb. Biz ümid edirik ki, Fransada saxlanılan nümayişçilərə qarşı ittihamlar aradan qaldırılacaq və onlar qısa bir zamanda azadlığa buraxılacaqlar. Statın sonu. BMT-nin Sənaye İnkişafı Təşkilatının 2018-ci il üzrə Sənayenin Rəqabət Qabiliyyətliyi İndeksində Azərbaycan 148 ölkə arasında 103-cü yerdədir. İndeksdə reytinglər 0-1 bal arasında təyin edilir. BMT-nin Sənaye İnkişafı Təşkilatının 2018-ci il üzrə Sənayenin Rəqabət Qabiliyyətliyi İndeksində Azərbaycan 148 ölkə arasında 103-cü yerdədir. Keçmiş SSR məkanından Tacikistan, Qırğızistan və Moldova Azərbaycandan aşağıda, yerdə qalanlar isə yuxarıda qərarlaşıb. Rusiya 32-ci, Litva 40-cı, Belarus 45-ci, Estoniya 50-ci, Latviya 58-ci, Ukrayna 65-ci, Qazaxıstan 67-ci, Gürcüstan 96-cı, Ermənistan isə 101-ci yerdədir. İndeksdə reytinglər 0-1 bal arasında təyin edilib. Birə yaxınlaşdıqca, ölkənin sənayesinin rəqabət qabiliyyətliyinin ən yüksək, sıfıra yaxınlaşdıqca isə ən aşağı səviyyədə olduğu göstərilir. İqtisadçı Rövşən Ağayev deyir ki, indeks 4 əsas parametr əsasında hesablanır. Hesablamalarda emal sənayesində yaranan əlavə dəyərin adam başına məbləği, emal sənayesi ixracının adam başına məbləği, ölkənin dünya üzrə emal sənayesində yaranan əlavə dəyərdə payı və ölkənin dünya üzrə emal sənayesi ixracında payı əsas götürülür. Müsəlmanların müqəddəs məkanı olan Kəbənin yerləşdiyi Məcid-i Harama həşəratlar hücum edib. Müsəlmanların müqəddəs məkanı olan Kəbənin yerləşdiyi Məcid-i Harama həşəratlar hücum edib. Minlərlə çərtkə və tarakan qısa müddətdə şəhərin bir çox nöqtəsinə yayılıb. Məkkə bələdiyyəsi həc və ümrə ziyarətində olanların təhlükəsizliyi və rahatlığı üçün həmin bölgəyə təmizlik işçilərini göndərib. Böcəklərin çoxu şəhər sakinləri ilə yanaşı, mütəxəssislər də təcrübləndirib. Müsavat partiyası Mehman Hüseynov və bütün siyasi məhbusların azadlığa buraxılması tələbi ilə Bakı şəhərində mitin keçirməsi barədə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət göndərib. Bakı Şəhər İcra Hakimiyyəti heç bir əsaslı səbəb göstərmədən bu mitingin keçirilməsini məqsədə uyğun hesab etmədiyini bildirib. Bakı Şəhər İcra Hakimiyyəti Müsavat Partiyasının siyasi məhbuslarla bağlı miting keçirilməsi müraciətinə rədd cavabı verib. Müsavat Partiyası Bakı Şəhər İcra Hakimiyyətinin bu qərarının sərbəst toplaşma azadlığı haqqında Azərbaycan Respublikası qanununun tələblərinə zidd olduğunu bəyan edir. Həmçinin ölkədə fundamental insan hüquqları, o cümlədən sərbəst toplaşma hüququnun təmin olunması, Mehman Hüseynov barəsində qaldırılan qondarma cinayişinin xətm edilməsi uğrunda mübarizəsini davam etdirəcəyini deyir. Müsavat partiyası yanvarın 6-sında Mehman Hüseynov və bütün siyasi məhbuslara azadlıq şüarı ilə miting keçirmək barədə qərar qəbul etmişdi. Bu barədə partiyanın başqanı Arif Hacılı Facebookda məlumat yaymışdı. Erməni girovluğunda olan Dilqəm Əskərovun oğlu Kürdoğlu Əskərov bir ildən çoxdur ki, atasından heç bir xəbər məktub almadığını deyir. O bildirib ki, Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşları onun müraciətlərinə hər dəfə eyni cavabı verir. Erməni girovluğunda olan Dilqəm Əskərovun oğlu Kürdoğlu Əskərov bir ildən çoxdur ki, atasından heç bir xəbər, məktub almadığını deyir. O bildirib ki, Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşları onun müraciətlərinə hər dəfə eyni cavabı verir. Kürdoğlu atasından sonuncu məktubu 2017-ci ilin noyabrın 1-də alıb. Həmin tarixdən etibarən isə nə məktub alıblar, nə də canlı video bağlantı ilə danışa biliblər. Mütəmadi olaraq məsələ ilə bağlı
bağlı Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşlarına müraciət etmələrinə baxmayaraq, cavab olaraq bildirirlər ki, atan özü məktub yazmaq, video göndərmək istəmir. Dilqəm Əsgərovun oğlu beynəlxalq təşkilatların bu məsələyə diqqətsizliyindən nəql eylənib. Kürdoğlu atasının məktub yazmamasına inanmadığını israrla vurğulayıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə. Sağ olun.